Mən Soltan Soltanlı 1976-cı ildə Ağsu rayonunun Çalva kəndində doğulmuşam. 17 il kənddə yaşamışam, kənddə böyümüşəm və həmin o müddət mənim həyatımda silinməz izlər buraxıb. Ancaq mən bu dəqiqə özümü kəndçi saymıram, çünki şəhərdə yaşadığım müddət, kənddə yaşadığım müddətdən çox oldu. 93-cü ildə kənddən gəldim və burada Azərbaycan Dövlət Pedaqoji Universitetinin Filologiya fakültəsinə qəbul olundum. Bakıda gəlməyimlə əlaqədar olaraq mən rəssamlıqla geniş məşğulluğuma başladım. Emlakxanalara getdim, sənətkarlarla görüşdüm. Sonra elə mənim o dövrdə yaradıcılığım başladı. 1995-ci ildən mən belə demək mümkünsə peşəkar yaradıcılıqla məşğulam və ilk olaraq mən karikaturaya başladım. Çünki karikatura biraz o dövr üçün əliyetərli idi. Yəni rəng almaq çətin idi, fırça almaq çətin idi. Ancaq karikatura ilə məşğul olmaq üçün az vəsait tələb olunurdu. Bir kağız, tuş, qutardı. İdeyam odur ki, yaradıcı insanın həyata münasibəti olmalıdır. Əsər, istənilən əsər, istəyir bədii əsər olsun, rəsm əsər olsun, musiqi əsər olsun, o həyata münasibətdir. Yaradıcı adamın münasibəti. Əgər onun münasibəti yoxdursa həyata, o quru təsvirdir, quru səsdir. Ona görə də mən öz qarşıma məqsəd qoymuşam ki, mən həyata əsərlərimdə münasibət olmalıdır. Münasibət necə olmalıdır? Yəni, münasibət düşüncə ilə olur, düşüncə ilə. Biz insanlara yeni düşüncə veririk ki, o həyatı dərk eləməkdə biz ona yardım edirik. Məsələn, tutaq ki, bu əsər, ölümü adlamaq. Yəni, burada mən təsvirləmişəm ki, işıqlı bir gündür, həyat belə gül çiçək hər tərəfdə var. Ancaq burada təhlükələr var. Bax, bu qəbir örnəyində. Və kim bu təhlükənin üstündən keçə bilirsə, keçir həyatda, bu gözəl dünyada. Ancaq bu gözəl dünyada həm də təhlükə ilə, necə deyərlər, təhlükə ilə görəndə duruxan, onu qorxudan əsən. Bu uşaq ilk dəfə belə bir təhlükə ilə burada rastlaşır və o dayanıb durur. O bu təhlükəni aşa biləcəkmi? Keçsək, həyatda yaşayacaq. Keçməsə düşəcək, təhlükə onu yeyəcək. Yəni, mən insanlara bunu çatdırmaq istəyirəm. Həyat bu gözəl dünyada, bəli, həm də təhlükələr var. Onu adlayan, ötən yaşayır, həyatı yaşayır və həyat bizə bağışlamır. Mən əvvəl can atırdım, çırpınırdım ki, mən hökmən təhsil almalıyam. Çünki elə bilirdim ki, təhsil alanda, mən o diplom olanda mən oldum rəssam. Sonra mən ayıldım ki, mənim yaradıcılığım olmasa, mənə heç kim rəssam deməyəcək. Və o təbiətin mənə verdikləri ki var, o rənglər, o səslər vasitəsilə, rənglər vasitəsilə, o meşələrin o, tutaq ki, məsələn, o sehri, dağların o vüqarı, çayların o bulaqların şırıltısı, tam səmin edirəm, onlar mənə rəssam elədi. Çünki mən danışırdım onlarla, doğrudan danışırdım, doğrudan hiss edirdim ki, məsələn, tutaq ki, bu otun halını hiss edirdim ki, bunun çiçəyindən tutmuş, onun rənginə qədər, hamısını. Saatlarla oturub uzaqdakı, dağlardakı o rənglərə baxırdım, onları bir-bir sezməyə çalışırdım. Cürbəcür rənglər. O dağ məndən bəlkə 5 kilometr aralıdaydı. Ancaq mənim o məqamda ürəyim elə bil ki, çıxırdı yerindən. Heyrətlənmək. Sənətkarın ən böyük işi heyrətlənməkdir. O heyrətlənir və heyrətləndirir. Heyrətlənməyən heyrətləndirə bilməz. Heyran olmalısan da, gərək dünyaya vurulasan, gözəlliyə vurulasan, dünyadakı o balacalıqları, pislikləri, insanı tutaq ki, insanın nöqsanları yox, insanın gözəllikləri görəsən, onları o insanın gözəllikdən yapışıb irəli gedəsən, mənə həmişə bunlar zərb eləyib. O həyatın əzab, əziyyəti ki var, onlar həyatın üzündədir, çox balaca bir şeydir onlar. Onları aşmaq lazımdır. Müəyyən iradəsi olan insanlar onu aşırlar və görürlər ki, deməsən bu bizə əziyyət kimi görünən, bizə aşılmaz bir şey kimi görünən bu həyatın demə, nə boyda mənası varmış alt qatda və o alt qatdakı məna gözəlliyini dərk eləyən,
ona sahiblənən insan artıq bəli, yaradıcılıq onda başlayır. Çünki nə görürsənsə hökmən, nəyə baxırsansa hökmən orada məna görürsən. Ağaca baxırsan, məna görürsən. Çiçəyə baxırsan, məna görürsən, anlam görürsən. Buluda baxırsan, anlam görürsən. İnsanların hərəkətində hamısında anlam görürsən. Və heyrətlənirsən və heyrətləndirirsən. Mən bir sualım var. Buyurun. Məktəb görməməniz, özünüzün stilinə, yeni bir stilə... Tamamilə doğrudur. Mən məktəb görsəydim, şübhəsiz ki, mənə dərs deyən müəllimin hökmən təsirində olacaqdım. Sonra, həmin rəssamlar ki var, o tarixdə sözünü demiş rəssamlar, hökmən onları özüm üçün ideal sayacaqdım. Bəli, belə bir zamanlar olub, mən heyrətlənmişəm, bu nə yaradıb məsələn, belə bir rəssamlar az qallı adam heç nə çəkməsin. Tutaq ki, fırçanı atsın o tərəfə, bu boyda adlar, imzalar, belə dövr zaman da olub məndə ki, hər şey deyilib. Ancaq mən ki, özümü axtardım, tapdım və mən özümü, öz içimdəki o insani keyfiyyətləri, yaradıcılıqla bağlı şeyləri axtardım, üzə çıxartdım. Tutaq ki, fəlsəfə ilə məşğul oldum. Dedim, yox, deyil, mənim çox söz var. Və bu dəfə həmin adlar ki var dünyada, o məşhur adlar, onlar məni qorxuzmadı artıq. Və mən dərk elədim ki, əslində fəlsəfi adı altında, sonra belə də güya qeyri adı altında bəşəriyyət alladıblar. Mənə gəldi ki, fikri çox aydın demək lazımdır insanlara. Daha insanlar onun üçün xüsusi şey eləməsinlər. Əziyyəti sənətkar, yaradıcı insan özlərinə götürsün. Tamaşaçı onun qarşısında gəlib o qədər baş sındırmasın ki, bu nə demək istəyir burada görəsən, nə deyir? Məyər Nizami Gəncəvi yazanda o bizi bilərəkdən çətinliyə salmaq istəyir ki, sən mənim əsərlərimi oxu və heç nə başa düşmə. O əksinə, yüksək fəlsəfiliyi çox sadə dillə çatdırır. Eləcə Nəsimi, Sabir, çox sadə dillə çatdırır. Bunu ədəbiyyatda eləyirlərsə, rəssamlıqda niyə eləmək olmasın? Ona görə mən çalışdım ki, əsəri o şəkildə ifadə edeyim ki, orada əsər fikir olsun, düşüncə olsun, ancaq o düşüncə hamıya yetə bilsin. Və ən azı o mənim düşündüyümün 80%-ni oradan əldə eləyəcək. Və bu ona bəs eləyəcək ki, özü də əlavə olaraq əsər haqqında öz fikirlərini bildirsin, düşüncələrini bildirsin. Yəni, o da olsun. Mən əsəri çəkirəm, həm də tamaşaçıya düşünmə imkanı verirəm. Gözəlliyi, belə deyək də, mənim nəzərimdə gizli qalmış gözəlliyi bu şəkildə təqdim edirəm və ağacları belə görməsə şəklində, quşları o təsvir edirəm, gözəllik yaratmışam və insanlar deyirəm ki, bəlkə belə bir gözəllik var və gizli qalmış gözəllik qoymuşum varına. Bu sizin uşaqlığınızdan irəli gələ bilər bu mövzu seçimi? Onun da bəli təsiri var. İnanın ki, həmin rənglərdir, təbiətdə bax gördüyüm rənglərdir. Bircə bu həmin rənglərdir hamısı. Nə görmüşəm? İdeyalar. Hər birisində buludu var, hər birisində yaşıllığı var. O təbiətdən gələn, nə varsa o təbiətlə təmasdandır. Mən ona görə özümü xoşbəxt hiss edirəm ki, mən birbaşa o buludla belə mənim təmasım olub, onu görmüşəm. O buludun hərəkətini görmüşəm, o buludun tutaq ki, kədərini görmüşəm, onun sevincini görmüşəm, onun o səmadakı onun o möhtəşəmliyini görmüşəm. İndiyə qədər də mənim üçün bulud təbiətin ən gözəl hadisəsi, dərk olunmayan və bəlkə də dərk olunan və sirli qalan hadisəsidir. Dərk elədiksən, yəni dərk elədiksən, görürəm ki, yenə də dərk olunmayan nələrsə var. İnsanların içərisində, daxilində buxov var. Və o buxovdan qurtulmayınca insanlar xoşbəxt olmurlar. Və burada məhəbbət və əsarət, bu o deməkdir. Daxildəki buxovdan qurtulmaq lazımdır. Onu deyirəm burada. Daxildə buxov var, o buxovdan qurtulmaq. İnsan paltarını çıxardır, ancaq içindəki daxilində onu saxlayan, onu buxovlayan, onu balaca saxlayan, onu belə deyək də, mənəvi böyüməyə imkan verməyən o daxili buxovlardan o qurtulmalıdır. Və həmin o buxovdur. O buxovdan qurtulmalıdır.
hər gün, hər saniyə axtarıram. Daim ardıcıl şəkildə yeni. Necə ki, günəş hər gün doğur, o bizə hər gün yeni görünür. Mən də istəyirəm ki, sənətkar da hər gün insanlara yeni görünməlidir. Hər gün təzə görünməlidir ki, o, yəni, bu imkan var onda. Axtarış olarsa bu imkan var onda.